وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. Şübhəsiz ki, məscidlər Allahındır. Allahdan başqa heç kəsə dua etməyin. Bismillahirrahmanirrahim. Elhamdülillahi vahdə və salatu və salamu alə mənlə nəbiyyə bədə əmmə bəd. Və biz dünənki dərsimizi davam edirik və minhəc barədə Şeyx Ubeyd Cəbirinin sual-cavablarıdır. Şeyxə suallar verilib, təxminən 10 dənə sualdır və Şeyx orada mühüm açıqlamalar verir, xüsusən minhəc barədə və necə dedik, təzə adamlar üçün və ya bu məsələləri məlumatı olmayan adamlar üçün, dəqiq bilməyən adamlar üçün, çoxusu üçün bu sual, bu cavablarda cavab tapacaq, inşallah, cavabını tapacaq. Və çünki məsələlər, necə dedim, incədir, mürəkkəbdir. Hərdən məsələlər elə olur ki, bir dənə balaca bir dənə nöqtə, balaca bir virgül artıq görürsən hansısa bir səhvə yol verməkdir. Çox belə incə olub məsələlər, çox. Və dedik ki, Şeyx Hafizahullah onun bu risaləsinin adı Cinayətü Təməyyü. Yəni Şeyx yəni cinayə adlandırıb və dediyi səbəblər nəyə görə? Və deyir ki, Cinayətü Təməyyü aləl minhəci sələfi. Yəni sələf minhəcinə bu təməyyülüğün cinayəti. Müməyyilin cinayəti. Və öyrəndi təməyyülü nədir təxminən qıssa və sonra şeyx deyir ələl minhəci sələfi, yəni kitabçanın misalənin adı belədir, cinayət-i təməyyü ələl minhəci sələfi. Minhəc, çoxsa deyirlər minhəcə nədir? Minhəc əslində lüğəti mənada yoldur. Minhəc deməli lüğəti mənada yoldur. Amma şəri mənada isə minhəc Allahın əhkamların, əmirlərin, fərqi yoxdur ibadət məsələlərində, elmi məsələdə, əməl məsələlərində, hətta insanlar arasında müamilə məsələlərində düzgün göstərilən yoldur, düzgün bəyan edən yoldur minhəc. Yəni, məsələn, sən bu məsələdə necə hərəkət edin, hansı yolla hərəkət edəməlisən? Bu məsələyə hansı yolla yanaşmalısan? Və minhəc odur. Sadəcə Allah Subhanahu taala da Quranda Kərimdə buyurur ki: "Likullin cənnə minkum şir'atan və minhəcə." Yəni Allah Subhanahu taala buyurur Maide surəsi 48-ci ayə. Yəni Allah Subhanahu taala buyurur ki, hər orada peyğəmbərlər qəsd olunur ki, hər biri üçün bir şəriət və qayda qanun və yol təyin edir. Və minhəc məsələsinə toxunanda qardaşlar, həmçinin onu da bilmək lazımdır ki, əqidənlə minhəc eynidir, yoxsa yox? Əqidənlə minhəc eynidir, yoxsa yox? Təbii ki, əqidənlə minhəc, yəni ayırmaq olar, yoxsa yox? Əslində, ayırmaq olmaz. Çünki əqidənlə minhəc bir-birinə bağlı olan iki əsasdır. Bir-birini tamamlayır və ayrılmazdır. Düzdür, lüğəvi cəhətdən ola bilsin fərq olsun. Lüğəvi cəhətdən ola bilər fərq olsun, çünki minhəc əqidədən lüğəvi cəhətdən mənası daha genişdir. Çünki əqidə əsasən Allah Subhanahu taalaya aid olan elmə aiddir. Allahı tanıtdıran olan elmə aiddir. Allaha bağlılığa olan necə bağlanmaq lazımdır ona, ona tərəf necə gedmək. Ona aid olan elmdən bəhs edir əsasən. Amma minhəc isə necə tərifdə də qeyd etdi, həm ibadət məsələlərində toxunur, həm yəni ibadət məsələlərində də var, həm müamilə məsələlərində də var, yəni insanların bir-birlərinə necə müamilə etmək, həm elmi məsələlərdə də, həm əməl məsələlərində də. Fikirləşirsiniz, yəni minhəcin mənası əqidənin mənasından daha genişdir. Amma bir-birinə bağlı olduğuna görə ayrılmazdır və bunlara ayırmaq olmaz. Və nə üçün bu məsələyə toxunuruq?
Ne üçün bu məsələyə toxunuruq? Çünki birdən qulaq asanlardan biri deyə bilər ki, nə deyə bu məsələ ümumiyyətlə ne üçün qalxır? Minhəc ayrı, əqidə ayrı. Və ya bir, bunun bir xeyri var, bir faydası var. Əlbəttə, bu mühümdir. Çünki biz fikir veririk ki, indi çıxıblar, məsələn, deyirlər, minhəci sələfidir, əqidədə sələfidir, məsələn, minhəcdə ixvan. Əqidədə sələfidir, minhəcdə cihadist, cihadçı. Əqidədə sələfidir, minhəcdə təkfirçi. Əgər bu minhəcdə təkfirçidirsə və ya minhəcdə cihadistdirsə, cihadçıdırsa və ya minhəcdə ixvandırsa, bu əqidəsi sələf olsa da bu qəbul olunmur sələfilikdə. Yəni, sələfilik odur ki, əqidədə və minhəcdə sələfi olasan. Sələfi olasan. Və buna görə, bu saat hətta kafirlər də hədən xəbərlərdə deyirlər, bunlar yəni cihadçı sələflərdir, bunlar təkfirçi sələflərdir. Yəni, hamısı sələfi deyirlər. Və bu da səhvdir. Bu da səhvdir. Əgər bu adam təkfirçidirsə, bu adam sələf ola bilməz. Və ya, məsələn, ixvandırsa, sələf ola bilməz. Çünki ixvanlıq, təkfirçilik, cihadçılıq və s. o cür üslublarla hansı ki, onlar gedirlər, o minhəclə ki, hansı ki, onlar gedirlər, sələfilik o minhəci qəbul eləmir. Necə olar sələf olsunlar? Ola bilər. Ona görə bu məsələdə, ona görə bu qeyd olunur və qeyd olunur ki, bunları ayırmaq, deməli, olmaz. Ona görə bunların ayrı olmamağı barədə, yəni bunların bir olmağı barədə, hətta ləcnə. Ləcnə daimə, o da fətva verib, onlara sual verirlər, o ləcnə üzvlərindən də, məsələn, Şeyx Minbaz orada olur, Şeyx Fozan orada olur, onlar da qeyd edirlər cavabda ki, əqidənə mənhəc birdir, ayrılmaq olmaz. Hətta Şeyx Fozan, Hafizullah, ola bilməz ki, deyir, birinin əqidəsi sələf olsun, minhəci ixvan. Çünki iki şey, zid bir şey birləşə bilməz. İki zid bir şey bir yerdə ola bilməz, cəm ola bilməz. Şeyx Fozan deyir. Rahim oğlu, Hafizullah. Deməli, bu minhəc barədə qıssa və sonra kitabın ələm adındayıq, qardaşlar. Cinayətü təməyyü ələl minhəc əs-sələfi. Biz minhəcdən danışanda, təbii ki, danışırıq sələf minhəcindən. Sələf də, qardaşlar, sələf, yəni bizdən öncə olanlar, nə öncə, kim olub, onlar sələfdir bizim üçün. Allah subhanətə aradı Quran-ı kəmdə buyuruyor ki, fəcəənnəhum sələfən və məthələn lil-əxərin. Zuxru surəsi 56-cı ayə. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem bu kəlməni işlədib. Məsələn, Fatımaya deyir ki, فَإِنُّهُ نِعْمَ السَّلَفُ أَنَا لَكِ Müslümin dedi keçir. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem öz qızı Rüqeyyə vəfatı vaxtı deyir ki, اِلْحَقِي بِسَلَفِنَا السَّالِحِ İlhaqi bi sələfina salih Osman ibn Məz'un. Osman ibn Məz'un. Və həmçinin Buxari rahimehullah deyir ki, Raşid ibn Sa'd deyir ki, "O kanəs sələf yəstəhibun al-fuhula lənnəha əcra və ədsər." Yəni fikir verirsiniz, yəni Buxari, həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm, hətta Buxari rahimehullah istifadə edirdi bu kəlməni. Sələfdən və sələfdə istifadə edib bu kəlməni. İbn Həcər, rahiməhullah, təliqdə deyir ki, bu sözə görə, yəni, Raşid ibn Sədin sələf ki, sözü işlədir, yəni, qəsdə odur ki, yəni, sahabələr və onlardan sonra gələnlər. Elə sələfdə bax, odur, qardaşlar. Sələf, Peyğəmbər sallallahu aleyhi və xüsusən də sahabələr və əsasən də o vaxt sayılır ki, o vaxtı artıq hələn bölünməmişdilər müsəlmanlar, hələn bilirdilər və o vaxt qeyd olunur və əsasən də qeyd edirlər bəzi alimlər 3 əsri. 3 əsri, çünki Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, ən düzgün vaxt mənim vaxtımdır, sonra bizdən sonra olanlar, sonra bizdən sonra olanlar,
hələ 3 vaxt yəni qeyd olunur. Deməli bu da yəni sələf barədə qısa məlumat. İndi adından keçək inşallah mövzunun özünə, kitabçanın özünə. Birinci sual şeyxdən soruşurlar ki, yətəalləqu ba'dəl mümeyyəin lilminhəcəs sələfi عند مناصحته بعدم مجالسة الأحزاب كالإخوان المسلمين والتبليغ بأن هذا المنهج هو منهج سماحة الشيخ ابن باز مجالسة كل الناس فهل هذا هو منهج سماحة الشيخ ابن باز رحمه الله يعني شيختان سؤال verirler ki يتعلق بعض المعين للمنهج السلفي عند مناصحته بعدم مجالسة الأحزاب كالإخوان يعني bazı mümeyyilere deyəndə ki, hizbilərlə oturmayın, məsələn, İxvan-ı Müslimin, hizbilər kimi, təbliğ və s. Onlar nə deyirlər? Onlar deyirlər ki, bəs Şeyx bin Bazın minhəci isə əksinə idi, onlarla oturmaq. Onlarla oturmaq. Və Şeyx bin Baz hamısına otururdu və bu Şeyx bin Bazın minhəci idi, rahimallah. Yəni, bunlar demək istəyirlər ki, biz əgər hizbilərlə otururuqsa və sualda göstərmək istəyirlər ki, bu Şeyx İbn Bazın minhəcidir. Siz bir neçin bizə deyirsiniz? Şeyx İbn Baz eləyib belə. Birinci qəribə budur ki, qardaşlar, o elə bilir ki, məktəb uşaqlarına oxşayır. Məktəbdə biri nəsə səhv eləyir, deyirsən onu ki, sən belə eləməlisən. O da deyir ki, mənə nöş deyirsən. Deyir ki, o birisinə də, o birisi partada oturan, o da belə eləyib. Məsələn, düzgün deyil. Düzgün deyil bu istəyir. Hər halda, yəni mümeyyilərin bu minhəcidir. Hizbilərlə oturmaq, hizbilərlə müamilə eləmək, hizbiləri təhsil eləməmək və ya təbdi eləməmək və s. kimi. İxvan-ı Müslimin də bir üstə sualda da görsən, İxvan-ı Müslimin deməli, siyasi hərəkatdır. Misirdə yaranıb 1928-ci ildə Həsənülbənna tərəfindən. Həsən Əl-Bənna isə özü, deməli, sufi idi, Həsafi firqəsindən, Həsafiyyə firqəsindən, Şaziliyyə firqəsinə biraz oxşardı. Ona görə ixvanlarda sufiliyin əlamətləri çoxdur. Ən böyük əlamətlərindən sufiliyin ixvanlarda anaşidlər. Hansı ki, hizbilər onu özləri üçün mahnı eləyiblər Quran-ı kərim yerinə. Daha doğrusu, Quran-ı kərimdə elə ləzzət almırlar, amma anışıqlərdən ləzzət alırlar. Bu, əslində sufilidir. Sufilidən girib. Çünki Nəqşibəndilər, ümumiyyətlə, bu Şaziliyyə və ya Həsafi, Həsən Əlbanla sufi olub. Və ona görə o əsaslarında bu mahnınla cəlb eləməyi də cavanları və s. gətirib o sufilidən. Və əslində sufilidir o. Sufi təriqətinin üslublarından biridir. Aydındır, qardaşlar. Və bu qıssa, yəni, İxvan-ı Müslimin barədə siyasi hərəkatdır. Düzü, müasir vaxtda, məsələn, hətta bəzi ölkələrdə terror təşkilatı kimi artıq qələmə verilir rəsmən müsəlman ölkələrində. Amma məsələn, maraqlı budur ki, Amerika, Britaniya terror təşkilatı kimi bunu qəbul eləməyib. Və sonra gəlir ixvan, sonra ixvanlar da, daha doğrusu sonra təbliğ cəmatı. Sadəcə bu məsələlərə qısa toxunuram, qardaşlar. Ola bilər, təzə adamlar qulaq assın, təbliğ var, deyil, məsələn, təbliğ, təbliğ nədir? Təbliğ bu cəmatdır, bir təbliğ cəmatıdır. Bunlar, yəni, bunlar da sufi cəmatından hesab olunurlar. Sufilər gedir və bunlar da 1867-ci ildə 1867-ci ildə Hindistanda təsis olunur. Deməli, təsisçi də Məhəmməd İlyas Kəndəhləvi. Yəni, bu qrup, bu təşkilatı, bu cəmatı, bunlar da əsasən təbliğatı, deməli, dəvət üzərində qurulub, lakin özlərinə xas minhəcdə 6 sifət ətrafında fıranırlar. Ondan çox demək olar ki, qırağa çıxmırlar və azmış firqələrdən biridir bunlar da həmçinin.
İndi sual verən demək istəyir ki, Mumeyyilər deyəndə ki, nə üçün hizbilərlə oturursunuz, nə üçün hizbilərdən çəkindirmirsiniz və s. Onlar deyirlər ki, bəs necə ki, məsələn, hizbilərdən ixvan, təbliğ və s. Onlar deyirlər ki, bəs Şeyx bin Baz deyə otururdu da. İndi bunu Şeyx Ubeyd Cabiriyə soruşurlar. Şeyx Ubeyd Cabiri də indi cavab verir. Mən yəni gəlir ki, uzun olmasın dərsimiz burada deyanaq, cavabı inşallah o birisi dərsdə gələn dərsdə götürərik. Geniş. Allah subhanahu taala bizi eşir faydalardan etsin və bizi sabit eləsin. Və səlamu aleykum və rahmetullahi və bərəkatuhu.